Koronavirus infeksiyasının Azərbaycanda yarada biləcəyi təhlükənin qarşısını almaq məqsədilə Dövlət Dəniz Agentliyin Dəniz Üzgüçülüyünün Təhlükəsizliyi Mərkəzinin Nəqliyyat və Texniki Təminat İdarəsinin inzibati binalarında, həmçinin Dənizkənarı Bulvar İdarəsinin Mirvari gəzinti gəmisində dezinfeksiya işləri aparılıb. Gəmi heyətinə sanitar gigiyenik vəziyyəti nəzarətdə saxlamaqla bağlı tövsiyələr verilib. Qeyd edək ki, gəminin tutumu 446 nəfərlikdir və gün ərzində orta hesabla 6-7 səfər edir. Tək Mirvari gəmisində deyil, Bakı Bulvar İdarəsinin tabeliyində bir gəzinti gəmisi də var ki, onun tutumu 60 nəfərdir və o gəmidə də dezinfeksiya işləri reallaşdırılır. Və qeyd eləmək istəyirəm ki, bütün bu zaman ərzində Dövlət Dəniz Agentliyinin kollektivi ilə bütün işçiləri arasında sanitar gigiyenik vəziyyətin nəzərdə saxlanması üçün lazım tədbirlər reallaşdırılıb və zamanında belə deyək də maarifləndirici işlərlə bərabər həm də eyni zamanda sanitar gigiyenik vəziyyətin nəzərdə saxlanılması üçün bütün vacib tədbirlər həyata keçirilməkdədir.